Ermənistanda ötən gün səfərdə olan Fransanın xarici işlər naziri Ketrin Kallonna Azərbaycana qarşı qərəzli fikirlər səsləndirib. Bununla da xanım diplomat ermənilər kimi bayağı əsassız iddialar irəli sürərək yenə ölkəsinin özünə məxsus Fransız sayağı yalan dolu ikiyüzlü riyakar siyasət xəttini davam etdirib. İzləyək. Fransanın Xarici İşlər Naziri Ketrin Kallonna ötən gün İrəvanda Ermənistanlı həmkarı ilə keçirilən mətbuat konferansında Azərbaycanın Laçın-Xankəndi yolunun başlanğıcında nəzarət buraxılış məntəqəsi yaratmasını, Ermənistanla Azərbaycan arasında atəşkəs razılaşmasına ziddir kimi sərsəm fikirlər səsləndirib. Xanım Kallonna iddia edib ki, Qarabağda yaşayan ermənilərin blokadası bir neçə aydır ki davam edir və bu qəbul edilməzdir. Beynəlxalq hüququn öhdəliklərinə uyğun gəlmir və Qarabağ əhalisi üçün humanitar böhran riskləri yaradır. Azərbaycan bölgənin və daha böyük coğrafiyanın təhlükəsliyinin təmin olunması üçün, sülhün dayanıqlığının artırılması üçün bu nəzarət buraxılış məntəqəsini formalaşdırdı və Fransa, eləcə də digər Ermənistanın havadarları ona himayə edən qüvvələr də Azərbaycana təzyiqləri bir nəticə verməyəcəkdir. Çünki Azərbaycanın siyasi iradəsi, qətiyyəti və prinsipiallığı vardır bu məsələdə. Qeyd edək ki, Azərbaycan, Ermənistan və Rusiya liderlərinin 10 noyabr tarixli atəşkəs bəyannaməsinin 6-cı bəndində bu məsələ ilə bağlı deyilir ki, Azərbaycan Respublikası Laçın dəhlizi üzrə hər iki istiqamətdə vətəndaşların, nəqliyyat vasitələrinin və yüklərin hərəkətinə təhlükəsizlik zəmanəti verir. Daha orada deyilmi ki, separatçıların hərbi məqsədlərlə yükün, mina və silah sursatlarının daşınması üçün ermənilərə zəmanət verilir. Beynəlxalq hüquqa görə də Azərbaycanın öz suveren ərazilərinin mühafizəsi məqsədilə sərhədlərində buraxılış məntəqələri yaratması üçün tam hüququ var və bunu da edib. Bugün siyasi himayədarlıqla, siyasi riyakarlıqla müşahidə olunur və Azərbaycanla yenidən təzyiq dilində danışmağa cəhdlər göstərilir, amma düşünürəm ki, burada rəsmi Bakının mövqeyi kifayət qədər açıqdır, konkretdir. Laçın yolu vasitəsilə humanitar məqsədlərlə keçid mümkündür. Və sonda onu da qeyd edək ki, illərdə eşitdiyimiz Fransanın ikiyüzlü demokratiya nağılına daha 30 ildə qulaq asmaq üçün artıq bizim nə vaxtımız var, nə də ki səbrimiz.